Salam əziz izləyicilər, xoş gəldiniz hər birinizinə. Mən Əliyeva Aminə, Festədiz mərkəzinin müəllimiyəm. Bu gün sizinlə Zivər bəy Əhməd bəyov mətninin izahını verəcəm. Gəlin birinci tapşırığı edək. Cümlələr quracağıq sözlərdən. Deməli, Bakının qədim memarlıq abidələri ilə dünyanın çoxlu şəhər abidələri bəhsə girə bilər daha sonra dövrü böyük bir tarixi dövrü yaşayan bu sənət nümunələri əsas etibarı ilə Ejaskar şərq elementlərinə əsasında dünyanın ən qabaqcıl məktəb təcrübəsindən yararlanaraq meydana gəlmişdir. Belə gözəl əsərlərin də bir neçəsinin müəllifi dövrünün görkəmli ziyafısı sayılan Zivəbəy Əhmədbəyov olmuşdur. Onun yaratdığı bənzərsiz memarlıq abidələri mədəni irsimizə əbədsiz töhfə bəxş etmişdir. Zəvər bəy peşəkar Avropa təhsili almış və 1918-1925-ci illərdə Bakıda memar olmuş ilk azərbaycanlıdır. Bu formada yazarsınız. Suallara keçid açsıq Həsən Bəzərdəbi niyə Zəvərbəy Əhməd bəyova fəaliyyətini Bakıda davam etdirməyə məsləhət görür? Dialoqdan da gördünüz ki, Həsən Bəzərdəbi onun nə qədər savadlı bir gənc olduğunu, istedadlı olduğunu fərqinə varır və Bakıda qalmasını onun üçün istəyir ki, öz ölkəsi üçün, öz milləti üçün faydalı bir, belə deyək, şəxsi görür ki, Zəvər necə savadlı bir memardır, istəyir öz dövləti üçün fayda versin. Zəvə bəy, Əhməd bəyov, sizcə hansı töhfə nəzərdə tuturdur? Töhfə deyək ki, yəni o Zərdab, Həsən bəy Zərdabiyə demişdi ki, biz əlbəttə ki, görüşəcəyik. Görüş də nədən asılıdır? Yəni mən sizin sözünüzdən belə deyirəm, çıxmayacam. Yəni Bakıya qaydadacam, işlərimi orada davam etdirəcəm. Bax belə. Keçid alsaq, ikinci suala, mətndəki maraqlı məlumatlar haqqında başlıq yazacağıq. Faktları seçməliyik. Burada həqiqətən də çox fakt var. Özünüz də gördüyünüz kimi, Elə Zəvər bəy Əhməd bəyov haqqında nə qədər faktlar var. Onun belə deyək, Azərbaycanlı memar kimi olmaq illəri var. Daha sonra əyni ilə bax burada təzəpir məscidinin məsəl üçün yaranma illəri var. Əmircanda tikilən məscidin yaranma tarixi var. Bax bu haqqında faktlar vardır. Keçsək 4-cü tapşırığa, fərqləndirilmiş sözlərin leksik mənalarını izah edək. Gəlin baxaq fərqləndirilmiş sözlərə. Deməli birinci ir sözüdür. Ir sözü də miras qalan, miras olaraq qalan belə də mənasını verir. Daha sonra elitar sözü var. Görüm ondan əvvəl başqa bir söz olmadı? Yox. Elitar da ümumiyyətlə yəni mənası ən yaxşı seçilmiş deməkdir. Ən yaxşı seçilmiş mənasını verir. Yəni eyni ilə də biz elitar təbəqə necə deyirik? Ən yüksək, xüsusi, fərqlənmiş, seçilmiş. Bax, yəni bu formalarda işlənilir. Daha sonra elzam sözü var. Elzam etmək, yəni müəyyən iş və tapşırıqla əlaqədar bir yerə göndərmək, yollamaq mənasını verir. Daha sonra dissertasiya sözü var. E, dissertasiya elmi dərəcə almaq məqsədilə yazılmış bir mövzudur, elmi yenilikdir. Bax, elmi dərəcə deyə qeyd edirəm. Elmi dərəcə almaq üçün yazılan, yəni onun üçün ona həsr olunan mövzudur. Daha sonra opponent sözü var. Opponent ümumi mənada rəqib, düşmən, hətta o mənanı verir rəqibin üzbə üz durub mübahisədə iştirak edən, bax belə mənaları var. Və başqa yüngül yəni fərqləndirici sözlər yoxdur. Təvə. Keçid alağ 5-ci tapşırığa. Ecaskar və bənzər sözlərinin sinonimlərini tapacayıq. Met ecaskar nə deməydi? Füsünkar. Yəni daha bir şeyin çox gözəl, cəlbedici olması, heyratamiz, xariquladə, hətta heyratamiz. Xariquladə dəqiq bir az tez yazım ola bilər. Hərflər yazılmasa, bənzərsiz sözünsə oxşarсыз, təkrarсыз deyə qeyd etmək olar. Keçək 6-cı tapşırığımıza. İxtisar olunmuş sözlərdən ki bəhs olunur. Zəvərbay Əhmədbayov mətnində çərçivəyə almış ixtisarların artılmış şəkilçinin işlənmə məqamına diqqət edirik. Məsələn BMT Birləşmiş Millətlər Təşkilatı deməkdirsə, şəkilçi artırılıb BMT-yə. Və burada sual var, ixtisarlara şəkilçi artırarkən hansı qanuna uyğunluğunu müşahidə etdiniz? Ümumiyyətlə bunu deyim ki, hər zaman ixtisara şəkilçi artırarkən onun ixtisar formasını biz necə tələffüz ediriksə, ona uyğun olmalıdır şəkilçi. Ola bilər bunun açılış forması formasına, məsəl üçün, yönlü H şəkilsi artıranda y yerinə, yəni əyini a artırılısın. Dədim ki, bu açılmış formasına. Ancaq ixtisar formasında hansı uyğun gəlirsə, yəni şəkilçi necə artırılıq, qalınlığına, incəliyinə uyğun olur. BMT dediyimizə görə BMT-yə uyğun gəlir. Yəni yönlü H şəkilsi əni artırır. Yəni bəzən o uşaqlar çaşdırırlar ki, bəlkə bunu açılmış formada deyək, ixtisarsız. Yəni şəkilçi bunun ixtisarsız formasına yox. İxtisar olunmuş şəkildə şəkilçi artırılır, ona uyğun, onun saitinə uyğun. UNESCO-nun, UNESCO-nun, Ameyanın, yəni Milli Elmlər Akademiyasının Gördüyünüz kimi, ixtisarın tələffüz formasına uyğun şəkilçilər artırılmışdır. Sözsüz bunu özümüz də yaza bilərik. Eyni ilə məsəl üçün Amerika Birləşmiş Ştatlarının AB-a məsəl üçün Birləşmiş Ərəb Əmirliklərinin B-yə bax bu formada yazmaq olar. Eyni ilə universitet adları, daha çox da özünüz yəqin ki, bunu bilirsiniz. Keçə 7-ci tapşırığa 3-cü abzasda cümlələrə əmələ gətirən söz və söz birləşmələrini müəyyən edin. 3-cü abzasımız budur. Cümlənə oxuruq. Zəvər bəy burada da fəal, bacarıqlı tələbə kimi tanınır və Sankt-Peterburqda fəaliyyət göstərən Rusiya memarlıq və zərif sənətlər ittifaqına üzv seçilir. Üzv seçilir. Deməli, əgər söz və söz birləşmələrini tap deyirsəmsə, biz nələri hər zaman söz, yəni deyirik. Belə deyildi. De. Bağlayıcıları, köməkçi indeksləri nəzərdə tutmadan. Zivər, bәй, burada, fəal bacarıqlı tələbə, tanınmaq, Sankt-Peterburq, fəaliyyət göstərən Rusiya memarlıq zərif sənət ittifaq, üzv seçilmək. Bunlar sözdür. İndi keçid alırıq söz birləşmələrinə. Bax, deyə bilər ki, fəal tələbə üstün fəal və bacarıqlı sözüm bir-birinə tabe olmayan tabesizlik əlaqələri ilə birləşən həmzin sözlərdir. Yəni fəal və bacarıqlı sözü ikisi də tələbəyədir. Fəal tələbə, bacarıqlı tələbə. Daha sonra Cümləni etdim, üzr istəyirəm. Hə. Sankt-Peterburqda fəaliyyət göstərən Rusiya memarlıq və zərif sənətlər ittifaqı. Eyni ilə demək olar ki, bax bu cümlədə Rusiya memarlıq və hətta zərif sənətlər ittifaqı. Bax bu da söz birləşməsidir. Daha sonra feyilli birləşmə kimi Sankt-Peterburqda fəaliyyət göstərən. Bax bu da feili birləşməyə aiddir. Gördüyünüz kimi söz birləşmələrini seçdik. Keçid əlaq 8-ci tapşırığa. Deməli, burada nə deyilir? Sintaktik əlaqələrin cümlənin yaranmasında rolu nədir? Sintaktik əlaqələr olmadan söz birləşmələr və cümlə yarana bilərmi? Sözlər cümlədə yeni vəzifə qazana bilərmi? Bu suallara cavab vermək üçün mətnin 1-ci abzasında qurduğunuz cümlələri istinad edin. Baxın, birinci abzasda cümlələr arasında heç bir şəkilçi yoxdur. Bax, ən rahat üsuldur. Yəni demək, sintaktik əlaqəni necə biz rahat anlaya bilərik? Şəkilçi yoxdur. Bu sözlər düzülüb. Biz bundan bir məna anlaya bilərikmi? Xeyr. Yəni Bakı, qədim, məmluk, abidə, dünya, çox, şəhər. Bu sözləri dedim. Fikir aydınlaşdı mı? Xeyr. Nə üçün? Çünki bunları bir-birinə bağlayan sintaktik əlaqə yoxdur. Və bu sintaktik əlaqələr nə ilə düzənlir? Əlbəttə ki, qrammatik şəkilçilərlə. Biz necə demək ki, qədim memarlıq abidələri, dünyanın çoxlu şəhər abidələri görürsünüz. Şəkilçilər artırdıqca biz mənanı başa düşürük. Deməli, cümlədəki söz və söz birləşmələrinin rolu nə üçün böyükdür? Çünki Sözlərin söz birləşməsi olması üçün onlar arasında məna əlaqəsi olmalıdır. Sözlərin özünün həm leksik, həm qrammatik mənası olmalıdır. Çünki leksik qrammatik məna olmazsa, biz buna söz birləşməsi deyə bilmərik. Yəni əsas şərtlərdən biri budur. Və eyni ilə biz anladıq ki, sintaktik əlaqənin rolu nə üçün lazımdır? Bütün bu sözləri düzüb məna anladığımızı? Xeyr. Bunun üçün müxtəq rəcidə sözlər arasında əlaqə olmağı şərtdir. Və sintaktik əlaqə isə bu şəkilçilə, qrammatik şəkilçilər vasitəsilə yaranır. Yəni qrammatik şəkilçilər də ismin yəllik hal şəkilcisidir, şəxs şəkilcisidir, bax bunlar. Və qaydada da, da bəllə olduğu kimi sözlə söz birləşmələri cümlədə digər üzvlərlə məna və qrammatik cəhətdən əlaqəyə girir, suala cavab verərək cümlə üzvü olur. Hər hansı bir sözün cümlə üzvü olması üçün müstəqil leksik mənayə malik olması, müəyyən suala cavab verməsi, cümlədəki sözlərlə sintaktik əlaqəyə girməsi vacibdir. Yəni gördüyünüz kimi, tək-tək sözləri yanaşıq quraraq biz cümlə yarada bilmərik. Mütləq dərəcədə bir-birlərilə əlaqələndirməlik, həmin işlənən sözlərin müstəqil mənası olmalıdır, suala cavab verməlidir, cümlə üzvü olmalıdır. Yəni mütləq dərəcədə bir-birlərlə əlaqəsi olmalıdır. Yəni əlaqəyə girmədən 5-6 dənə sözü bir-bir belə deyək, yanaşı düzəyək. Yəni bunu elimləndən də kənar, özünüz fikirləşin. Qarşınızdakı dostunuza bir fikrinizi ifadə etmək istəyirsiniz. Heç bir şəkilçi istifadə etmədən 6 dənə söz deyirsiz ardıcıl. O sizi heç anlayar mı? Əlbəttə ki, xeyr. Mütləq dərəcədə şəkilçi istifadə etməlisiniz. Və həmin şəkilçilərlə elə artırırsınız ki, sözlərin bir-biri ilə belə deyək, müəyyən bir əlaqələri olur. Həmin bu əlaqəyi də sintaktik əlaqələr deyilir. Keçid əlaq 9-cu tapşırığa. Bu sxemdə özünüz rahatlıqla yazıla biləcəksiniz. Baş üzvlər, daha doğrusu cümlə üzvləri dedik ki, baş və ikinci dərəcəli üzvlərə bölünür. Baş üzvlər mübtəda və xəbərdir. Hansı ki biz ona cümlənin qrammatik əsası da deyirdik. Və digərləri də ikinci dərəcəli sözlərdə tamamlıq, təyin, sərlik. Keçin artıq 10-cu mətninə. Sözlər və söz birləşmələri arasındakı əlaqələri və onların cümlə üzvü olması səbəbini izah edim. Deməli ilk öncə nə deyicəm? Mən bayaq da qeyd etdiyim kimi söz birləşməsi sözlərin arasında, söz birləşmələrin arasında müəyyən əlaqələr olur. Məna əlaqələri. Və ismi birləşmələr olduqda onlar arasındakı əlaqələr uzlaşma, yanaşma, idarə əlaqələri olur. Və bu əlaqələr də dediyim kimi qrammatik şəkilçi dedikdə digər şəkilçilər yadınıza düşməsin. Ancaq yiyəlik hal şəkilcisidir mənsubiyyət şəkilçisidir, yəni şəxs şəkilçisidir. Gən izah edim. Məsəl üçün Cavanşir qalası, bu söz birləşməsidir. Qalası sözündəki ı anlattığım kimi mənsubiyyət şəkilçisidir. Mənsubiyyət şəkilçisi. Cavanşir sözünün sonunda əslində n şəkilçisi var. Cavanşirin qalası belədir. Sadəcə burada əgər n yoxdursa, bu olub qeyri-müəyyən halda qeyri-müəyyən yiyəlik halda. Və bu birlikdə ikinci növ təyin söz birləşməsinin əmələ gətirir. Gördüyünüz kimi Cavanşir qalası necədir bir-birilərinə əlaqədə olan sözdür. Uyğun gəldilər Cavanşir qalası. Yəni mənasız 2 dən sözün birləşməsi deyil. Eyni ilə İsmailoğlu, İsmailoğlu rayonu ərazisində. Bu da bir söz birləşməsi formasındadır. Və sual verəndə də Cavanşir qalası İsmayıllı rayonu ərazisində yerləşir. Nə edir? Yerləşir. Nə? Cavanşir qalası. Söz birləşməsi. Gördüyünüz kimi bir dənə suala cavab verdi, cümlə özv oldu. Harada yerləşir? İsmayıllı rayonu ərazisində. Yer zərfliyi olur. Və burdakı sətiri izah edim. Nə üçün cümlə özvü olurlar? Çünki onların hərəsinin öz qrammatik və leksik mənaları var, suala cavab verə bilirlər. Əsas şərtlərdən biri də budur. Yəni suala cavab verə bilməsəydilər, onda onlar köməkçi nitq hissəsi. Və köməkçi nitq hissələri də cümlə özü ola bilmir. Yəni birmənal şəkildə yadımıza saxlamalıyıq ki, cümlə üzvü olması üçün mütləq dərəcədə suala cavab verməlidir. Suala cavab verməsi üçün də əsas şərt leksik ənanın olmasıdır. Daha sonra Mehranilər sülaləsinin hakimiyyəti dövründə bu da nə zaman tikilmişdi? Mehranilər sülaləsinin hakimiyyəti dövründə birlikdə belədir, bir suala cavab verirlər. Sülalənin, yəni Mehranilər sülaləsinin hakimiyyəti dövrü üçüncü növ təyin söz birləşməsidir. Dövründəki ü mənsubiyyət şəkilçisidir sülaləsi, yəni bu elə yəni bir mehranilərin dövrü kimi, belə deyək, sülaləsini də artırıblar. 3-cü növ, daha doğrusu üzr istəyirəm, 2-ci növ təyin yəni, söz birləşməsi. Daha sonra qalanın inzibati mərkəz kimi istifadə olunduğu qüman edilir. Bu da bir söz birləşməsidir, feyli birləşmədir. Biz keçdik ki, ismi birləşmələr dediyimiz kimi isimlərdən, sifətdən düzəldiyi kimi, feyli birləşmələr feilin təsriflənməyən formalarından, felisifət, feyli, feyli bağlama məsdərlərindən düzəlirlər. Və burdakı duq dıq üstəgənsə mənsubə şəkilçisidir, yəni ı. Ona görə bu fəlsəfə tərkibi yaranır. Gördüyünüz kimi suala cavab verirlər. Ən əsası cümlə üzü olma səbəbi nədir? Deyirsiniz ki, suala cavab verə bilirlər. Yəni suala cavab verə bilməsən, sənin belə dey, bunu cümlə üzü kimi qəbul edə bilmərik. Daha sonra Qala İsmaillı rayonu Talasan kəndində 4 kilometr şimalda eni ilə Qala da sözdür. Suala cavab verin, nə sualını? Cavab verim. Ağcaçayın sağ sahilində İkinci növ təyin söz birləşməsi harada yerləşir? Ağca çayın sahilı söz birləşməsində aralarında müəyyən əlaqə var. Sahildəki i mənsubiyyət şəkilçisidir. Ağca çayınadakı n yiyəlik hal şəkilçisidir. Bax görürsünüz, ismi birləşməni bir-birinə bağlayan qrammatik şəkilçə dedikdə bunlar nəzərdə tutulur. Yiyəlik hal şəkilçisi, digər tərəfdə mənsubiyyət mənsubiyyətinin şəkilçisidir. Yəni diqqət edin ki, yiyəlik qrammatik şəkilçi dedikdə nəyi nəzərdə tuturuq? Daha sonra qaladan təqribən 7 kilometr məsafədə yerləşən eyni ilə bu da an ən şəkilçisini görən kimi yadınıza düşür ki, bu feli sifətdir və birlikdə fel sifət tərkibi əmələ gətirir. Felsifə tərkibi də olur, feli birləşmə. Yəni ikisinin də adını görürsünüz, fel sözü keçir. Yəni oradan da rahat yadınızda saxlaya bilərsiniz. Heç yerdə tapılmayan eyni ilə bu da fel sifətdir qüllər isimdir, dağılmışdı, feildir. Artıq dediyim kimi, yəni öncəki sözlərdə də izah etdim ki, cümlə üzvü olma səbəbləri suala cavab vermələridir. İki cümləni birləşdirib bir cümlə qurun. Bu zaman məzmunun dəyişməməsinə çalışın. Deyə bilərik ki, İsmaillı rayonunun Tavustan kəndindən 4 kilometr şimalda Ağcaçayın sahilində yerləşən qala inzibati mərkəz kimi istifadə olunduğu güman edilirdi. Yen yəni, bu 2 cümləni bir-birinə mən birləşdirdim və siz təbii ki öz istədiyiniz formada onları yaza bilərsiniz. Keçid alağ növbət tapşırığı. Deməli, Memar olsaydım mövzusunda təsvirli xarakterli esse yazın. Mən öz üslubumla belə deyəcəm, yəni özüm həqiqətən memar olsaydım ən əsası istəyərdim ki, tariximizi əks etdirən çox gözəl abidələr yaradım ki, bir ömür qoy o ölkəmizə gələn turistlər, xarici vətəndaşlar, hətta öz millətimin belə vətəndaşları olsun, övladları olsun, gələcək nəsillə o tarixi ötürüm ki, hər zaman onun qarşısından keçəndə, hər zaman ona baxanda bizim ölkəmizin tarixi belədir, təkrarlansın. Yəni unudulmayacaq əsərlər düzəldirdim belə gözəl formada, eyniylə belə deyim, bu ilki dövrdə baş verən müharibənin qələbəsinin bizə aid olduğunu əks etdirirəm. Bizim necə möhkəm bir dövlət olduğumuzu göstərən, hər kəsin öhdəsindən gələ bilə, mənfur düşmənlərimizi belə məğlub edə biləcək gücə-qüvvətə malik olan bir dövlət olduğumuzu, necə o işğal olmuş torpaqlarımızı öz zəhmətimizlə, öz mərdliyimizlə geri almağımızı əks etdirən çox gözəl əsərlər istəyərdim memar kimi onları inşa edim ki, ömrümüzün sonuna qədər onlar orada qaldığı müddətdə hər zaman tariximiz təkrarlansın. Yəni mən memar olsaydım bunları edərdim və ümid edirəm ki, elə bizim və sizin kimi gənclərin arasından da bu tarixləri yaşadacaq, çox gözəl memarlar yetişəcək və sülalə inzibati istehkam dövlətçilik ideoloji sözlərinin mənası sülalə ümumiyyətlə qohumluq, varislik mənasını verir, yəni sənin sülalən varisin, qohumluğun kimdir? Bax bu mənada. İnzibati nizam-intizam nizam-intizama uyğunluq deməkdir. Uyğun olan İstəhkəm düşməndən qorunmaq üçün səngərdir, qurulan səngərdir. Dövlətçilik isə dediyi ilə adından məlum olduğu öz dövlətə uyğun qayda-qanun, yəni bir dövlət olması üçün nələr olmalıdı? Bax, onları qanunlu şəkildə yazan ideologiya isə nə deməkdir ümiyyətlə? İctimai şuurun yəni müxtəlif formalarında fəlsəfədə, siyasətdə, hüquqda, əxlaqda, incə sənətdə, dində ifadə olunan bir versiyalarıdır, belə deyək. Keçək 12-ci tapşırığımıza. Mətnin birinci abzasında söz birləşmələrinin növünü müəyyənləşdirin. Və altına xətcəkmiş ifadələrin fərqini izah edin. Sentyabr ayı part po özdə bir hətta sentyabr ayının əvvəlləridir birlikdə söz birləşməsi kimi ikinci növ təyini söz birləşmesidir daha sonra Eləşçaqət özünü idarə komitəsi ikinci növ təyini söz birləşmesidir komitə sədri ikinci növ təyini söz birləşmesidir Elitar gimnaziyə, bunu unutdum. Öz istəyirəm birinci növtənin söz birləşməsidir. Komitə tələbətəc prosesində məktəb və ictimaiyyət məktəbin ictimai həyatı üçüncü növtənin söz birləşməsidir. Üçüncü növtənin söz birləşməsinin birinci tərəfi "ın" in, yəli hal şəkilçi qəbilidir, ikinci tərəf "ı" mənsubiyyət. Məktəbin həyatı. İkinci növdə isə bax Məsəl üçün sentyabrın belədir, sentyabr ayının daha doğrusu sentyabr ayının əvvəlləri bunu elə 3-cü növə qeyd etmək olar. Ayının, sentyabr ayının əvvəlləri indəki mənsubiyyət idi. Və sentyabrın əvvəlləri kimi getdiyi üçün sadəcə burada ayındakı "ın" olduğu üçün 3-cü növ söz birləşməsi kimi gedir. Burda yiyəlik hal şəkilçisi və ayının əvvəlləri. Daha sonrakı söz birləşmələri iştirak tələb ədvəfələri ilə ayrıcı yenə yəni, yəni, edilir. Yox, daha yoxdur. Söz birləşməsi birinci abzasda. Fərqləndirici sözlərlə şagird özünə idarə komitəsi bu söz birləşməsidir. Daha sonra söz verilmişdi. Bu məcazi mənalı hətta frazeoloji birləşmə kimi işlənilir iclasda müzakirə olunan bu feili birləşmədir. tövsiyə etdi. Yəni bunu biz söz birləşməsi kimi götürə bilərik, sadə bir sözdür. Və sizə komite sədri inaiyyət iclasının gedişini sənədləşdirmək üçün hansı əməliyyat növünə istifadə etməli? Yəni protokoldur və protokol haqqında burada məlumat verilir, necə yazılma formatı haqqında nümunə var. Bu günün bu qədər, əziz izləyicilər. Ödənişli dərslərimizə qoşulmaq istəyirsinizsə 055 527 25 99 nömrəsi ilə əlaqə saxlayın. Əgər ödənişsiz suallarla maraqlanmaq istəsənsəz Festlidis mərkəzinin Telegram qrupuna yaza bilərsiniz. Videonu bəyənib kanala abunə olmağı unutmayın. Gələn görüşlərədək.